Daha köhnə Santa Fe'lərimizin qiymətini şişirtməyə ehtiyac yoxdur. 20 gətirmişəm. 2 motorla Amerika. İndi deyəcəklər aşıb suda batıb xeyr. Cızıqlara görə bir dənə kapotunda nə var? Dəli göstər. Gəl. İndi qiymətini göründü, nə edəcəyik də? Gəl bura. Deyəcəklər sap sadədir, vallahi o da deyil. Gəl. Çək. Hər zaman deyirəm qardaşım, köhnə modeli şişirdilmiş qiymətə gətirmə. Mən təzən o qiymətə satıram deyirlər, yox, gəl. Avtomatik bagajdır, sadədə olmur ki. Koca salondur, sadədə olmur ki. Avtomatik pərdədir, sadədə olmur ki. Çək. Zbor panoramik dam, sadədə olur bunlar. Elektron ələyləci, avtohold, avtostopuna qədər kör zona, zolaq tanımada bir sayfıqlar verdə çək. Çək görüm göz avaqlan. 164.000 kilometraj. Tam da ideal bir şey. Qiymət bilsən neçəyə? 40.000 də yox. 37.500 manat ha. Başqa da heç ara pul ödəməyəcəksən. Ay nə bilim mən 2.000 bura verməsən, 3.000 bura verməsən, xeyr. 37.500 manat. Ürəyindən gəlsə bir dənə yüzlü izlənən şirinliyə of pul alacaqsa, başqa da etsən 1 manat heç ara pul ödəməyəcəksən. Pulun çatmı sənə canım da qurbandır. 13.000 günəşinə qalan salam kreditdə. Barterləməzsən Elantra, Ford Fusion, Sonata gətir barterli. Amma münasib qiymətə xahiş edirəm. Ünvan Özcan Maşın Bazarı özdə yaxşı baxın, görüşmək üzrə, hələlik görüşürüz inşallah. Sağ olun.